Baxşiş Paşayev 1 may 1936-cı ildə Ağdam rayonu Əhmədavar kəndində doğulmuşdur. Burada məktəbi bitirdikdən sonra kənd təsərrüfatı texnikumuna daxil olmuşdur. 1988-ci illərdə Qarabağda vəziyyət pisləşəndən Əli və Bəxtiyar qətlə yetirdikdən sonra Baxşiş xalq hərəkatına qoşulmuşdur. Daha sonra həyatını cəbhə ilə bağlayan Baxşiş, döyüşçülərə silah-sursat çatdırmış, dinc sakinlərin təhlükəsizliyi üçün həyatı bahasına risklər etmişdir. Baxşiş Qarabağ Müdafiə Şahinləri dəstəsinin ən fəal üzvlərindən biri olmuşdur. Xaraman kəndinin erməni təcavüzkarlarından təmizlənməsində xüsusi fərqlənmişdir. Asaqqal ləqəbi ilə tanınan Baxşiş peşəkar atıcı olduğundan quldurların xeyli canlı qüvvəsini məhv etmişdir. Dəfələrlə Xanabad, Naxçıvanlı, Aranzəmin kəndlərinə kəşfiyyata getmişdir. 1992-ci il Xocalı faciəsi zamanı onlarla dinc sakini xilas etmişdir. 1992-ci il İyul ayının 12-sində erməni işğalçıları Xanabəd kəndinə böyük qüvvə ilə hücuma keçmişdir. Əks hücumla döyüşçülərimiz başda Paşayev olmaqla düşmənin 7 postunu ələ keçirmiş, amma qəfil atılan düşmən gülləsi vətənimizin bu cəsur övladının həyatına son qoymuşdur. O döyüş meydanında qəhrəmancasına həlak olmuşdur. Milli qəhrəman ailəli idi və 9 övladı vardı. Azərbaycan Respublikasının Prezidenti 7 dekabr 1992-ci il tarixli 350 saylı fərmanı ilə Paşayev Baxşiş Xan Əhməd oğluna ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilmişdir. O, Ağdam rayonu Şəhidlər xiyabanında dəfn edilib.